Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərim. Necəsiz ay dostlar? Çoxdandır zakazım yoxdur. Gəl bura Vüsal. İndisi də istəyirəm uşaqları aparım salona. Vüsala bir dənə baxın, görürsüz, qorxur. Bir həftədir, bir həftədir. Hər şeydən qorxur. Daşı pəncərənin qabağına gəlməyə də qorxur. Mən elə bilirəm ki, saçı uzanıb, kipriklərdə uzundur axı, görmür. Elə bilirəm ona görədir. Hə dostlar, nə düşünürsüz? Ona görə düşündüm, aparım onu. Boyu məni keçir, bravo. Yalaşıqlı bolam. İstədim aparım onu, saçını qıxdırım o birisi oğlumun da. Ayın axırı ad günüdür. Hə. Ona görə hələ yazın, sizcə nədən ola bilər? Qorxur, bax, sizlə danışa-danışa sütülü tutub. Mən buradayam da, şirin bolam mənim. Bu arada şokoladı görürsüz də. Dəyişilib, hə? Şənə qurban olum mən. Şalam dedi, şalam, necəsiz? İşte biz getdik dostlar. Saçını qıxdırım, sizə video paylaşaram.